O prizlerin parasını bir kadar layakasız adam yoktu. Girsin o prizlerin de derin. Yazısı ve siyasi fəal Zümrüt Yağmur'un yeniyetmə kızının təcavüzə məruz qalması iddiası əsasında keçirilən məhkəmə prosesinin gedişatından narazı qalan bir grup fəal bugün, avqustun 24-də Bakının mərkəzində etiraz aksiyası keçirib. Onlar artıq 6 həftədir məhkəmə qərarının çıxarılmamasına etirazlarını bildirib. İlham Əliyev təcavüzkarı qoruma, məhkəmə ədalətli hökm ver kimi şüarlar səsləndirilmiş. Zümrüt Yağmur 2 il əvvəl yeniyetmə qızının zorlanmasında ittiham olunan şəxs barəsində hələ də məhkəmə qərarının olmamasına etiraz edir və hesab edir ki, siyasi hakimiyyət qərar verməməklə qızı vasitəsilə onunla qisas alır. O imzaktı Novruz Kerimov, bilmərim, mən bunu gördüm onun sifətindəki o acizlikdə. Zümrüt Yağmurun bu iddialarına rəsmi qurumlardan münasibət öyrənmək hələlik mümkün olmayıb. Polis əməkdaşları aksiya iştirakçılarını ərazidən uzaqlaşdıraraq Bakı Ağır Cinayətlər Məhkəməsinə qədər müşayiət edib. Aksiya zamanı saxlanan olmayıb. Zümrüt Yağmur bundan bir neçə həftə öncə, avqustun 1-də də Bakıda Prezident Administrasiyasının qarşısında eyni tələblə aksiya keçirmişdi. Yarım ildir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində davam edən bu məhkəmə prosesinin bu yaxınlarda yekunlaşacağı gözlənirdi. Prokuror iyulun 13-də məhkəmədə təqsirləndirilən şəxsin 7 il azadlıqdan məhrum edilməsini istəyib. Təqsirləndirilən şəxs isə ittihamı rədd edir və bunun ona qarşı şər böhtan olduğunu iddia edir.